YouTube kanalımıza abone olun. Oktyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Kama verilən məlumata görə havanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 17-20 dərəcə isti, Bakıda gecə 13-15 dərəcə isti, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Tipi meteoroloji proqnoz oktyabrın 23-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteoəsas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz, gecə və səhər bəzi yerlərdə duman. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 2 dərəcə, şaxtadan 2 dərəcədək isti, gündüz 2-5 dərəcə isti olacaq.